dua varəy Allahumma la sahla illa ma ja'altahu sahla wa anta taj'alul hazna idha't sahla. Nədir mənası? Allahım, Allahumma la sahla, heç bir asan iş yoxdur, illa ma ja'altahu sahla. Sənin asanlaşdırdığından başqa. Sənin asanlaşdırdığından başqa asan iş yoxdur. Wa anta taj'alul hazna idha't sahla. Sən istəsən çətini asan edərsən. Əvvəldə nə deyir? Bax ümumi, Allahım, heç bir asan iş yoxdur. Əslində bizə asan görünən işlər, qardaşlar, bax bu duanın, bu zikrin əzəmətinə baxın. Bunu dərk eləmək lazımdır. Əslində bizə asan görünən işlər asan deyilmiş. Onu bizə asanlaşdıran, bizə müvəffəq eləyən Allahdır. Sənin özünə gəldikdə isə sən acizsən. Görürsən, o qədər insanlar var ki, adicə sən yatanda belə, yuxuda belə nəfəs alırsan, işləyir öz-özünə. Elə bilirsən ki, Asandır bir iş, amma Halbuki elə insanlar var ki, aparatsız nəfəs ala bilmir. Qoşuqlar ağzına onunla nəfəs alır. Düzdür? Elə insanlar var ki, yeməyə bilmir. Sən rahat içirsən, yeyirsən, çeynəyirsən. Elə, elə insan var ki, yemmir. Ancaq hər hansı bir üsullarla məruz verələr, düzdür? Ən rahat işlərdən deyirəm. Hələ mən yərimək, qaçmaq, qurbanmaq, düşmək və s. Hamısı əslində çətindir. Ancaq Allahın asanlaşdırdığından başqa, və tövfikidirsən burada həqiqətləşdirməlisən. Həm etiqadında, həm əməlində Hər an. Yes, fana Allah, heç bir iş məndən deyil. Bunu dərk elədiyin zaman kibrin gedir, təkəbbürlüyün gedir, özündən razılığın gedir. Mənəm, mənəm deməyin gedir. Sən heç kimsən. Allah sənə yardım edəməsə, Allah sənə müvəffəq edəməsə, sən heçtesən. Yəni hər bir halda sən yenə də Allah'a sığınmalısan, hər bir halda Allah'a şükr etməlisən, hər bir halda Allahdan yardım diləməlisən.